Sizdə də belə şirin cücələr var? Yeni bir kənd vloquma xoş gəldiniz. Səhər toyuqlara dəm verməyə gedəndə gördük ki, kürt yatan toyuğumuz artıq balalarını çıxardı. Onları görəndə ən çox uşaqlar sevindi. Biz də dərhal onlar üçün yer hazırlamağa başladıq. Bizdə belə xüsusi hörülmə səbətlər var. Sırf toyuqçucuya üçün nəzərdə tutulub. Maraqlıdır, siz tərəflərdə də belə səbətlər varmı? Səbəti ilk öncə quru bir yerə qoyuruq. İçinə də quru ot tökürük ki, yerdən cücələrə soyuq olmasın. Sonra balalar və anasını səbətə yerləşdirdik. Tam işimizi bitirmişdik, birdən güclü bir yağış başladı. Tez səbətin üstünü köhnə paltarlarla örtdük ki, bircə cücələr üşüməsin. Bilirsiniz ki, ilk gün qidası çox önəmlidir. Bizdə də elə dədə-babadan ilk günlərdə qaynadılmış yumurta verilir. Biz də yumurtanı çəngəllə yaxşıca əzib ilk yemlərini verdik. İnşallah hər biri sağ-salamat böyüyər. Yağış kəsəndən sonra isə yoldaşımın biçdiyi otları dırmıqla sıyırıb həyəti təmizlədim. Ot biçmək yoldaşımın, həyəti təmizləmək isə mənim işimdir. Sizinlə sadəcə günümüzün bir hissəsini paylaşdım. Bəs siz yeni çıxmış cücələrinizə ilk günlərdə hansı qidanı verirsiniz?